şəhidlər verdik, neçə ana itirdik, neçə illər gözlədik, Azərbaycanım mənim. Gün gələr sona yetər, hər kəs öz yurduna dönər, müsəlmin ruhu sevinər, Azərbaycanım mənim. Qatil güləsinə qurban gedərkən, gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanlarıyla vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümü kamına çəkdi şəhidlər. O şənbə gecəsi, o qətil günü, mümkünə döndərdik çox namümkünü, xalqın qəlbindəki qorxu mülkünü, o gecə dağıdıb söktü şəhidlər. Qanadı... Yükü güllələr, sinəmizdə cisə yaşlı lalələr, yaddan çıxmaz o gecəki nalələr, kimə açım, kimə deyim bu dərdi. Qalx ayağa, Azərbaycan, alınlardan vurub keç, daha bəsdir, aç gözünü, düşmənini yaxşı seç, qeyrətini bayraq elə, silahını uca tut, qoy məhv olsun, qatı düşmən, nəfəs alsın, ana yurt, sən yurda səmalarda, yıldırım tək çox vətən, düşmənini bir andaca, külə döndər, yax vətən, qalx ayağa, Azərbaycan, sənin üçün mələk can, ölüm bizi qorxutmayın, xalq yolunda, ana can. Vətənin köməyə ehtiyacında, vətənin köməyə ehtiyacında, yetdilər imdada dar ayağında, qanların töküdülər torpaq uğrunda, adını tarixə yazdı.